Salam Avtomobil TV izləyiciləri, hər kəs xoş gördük. Bax, burada çoxlu Kia Sorento-lar, Santa Fe-lar, Optima-lar var. Ürəyin istəyən maşın var, amma bunların içində maraqlı bir maşın var ki, Kia Seltos gedir adı. Bunu gördüm, dedim sizə göstərim. Maraqlı gəldi, gəlin bir yerdə incəliyək, görək Kia Seltos necə maşındır. Bu arada bu maşın satılır və istənilən növ Amerika və Koreya maşınlarını sizə ən sürətli formada 2 həftəyə, bəli doğru eşitdiniz, 2 həftəyə çatdırırıq müqavilə əsasında. Xidmət göstəririk müqavilə ilə sizə burada gördüyünüz istənilən avtomobili. Bunun dizellərdə var, benzinlərdə 2 həftəyə çatdırılmalıdır. Əlaqə nömrəmiz 055-834-3405. İndi isə keçək maşına. Bu gördüyünüz benzin modeldir, 2021 modeldir, 2021. 2020-nin 10-cu ya 11-ci ayı bilmirəm, zavoddan çıxıb bu ərəfələrdə. Baxırıq salonuna, deməli Tucson-dan balacadır, Kia Rio-dan hündürdür. Orta sinif bir crossover-dır. Yəni gənclərimiz də sevə bilər bu maşını. Gənclərimiz üçün də maraqlıdır. Mən misal üçün burada görürsünüz, razətkanı ayırmaq üçün yer var. İstəsəz razətkanı qoşursunuz, 4 çəkərdir. Yəni qışda, qarda, qumda köməyinizə çatacaq 4 çəkəri. Həmçinin yoxuş aşağı düşmə yardımcısı var. Yəni bu da müəyyən bir çətin genişli yoxuş yollarda lazım olur. Düzdür, altı siz deyən o qədər də dəhşətli hündür deyən, amma normaldır. Yəni özünə görə normaldır. Baxanda dizayn olaraq maşın balaca görürsəz, amma yetərincə hündür bir maşındır. Baxırıq, bax, salon genişliyi normaldır. Yol görüş qucağına baxaq, bax, yolu. Səs sistemi olsun, yəni sükan mexanizması olsun. Ümumi olaraq, həni maşın görüntü olaraq xoşum gəlir bu maşından. Bir də gecə bu maşının gözəl bir xüsusiyyəti var ki, burada boydan boya belə işıq yanır. Karyeka'da dönən gördüm, dizel var idi Karyeka modelində. Qəşən işıq yanırdı boydan boya. Görüntü olaraq qabaqdan belə, yəni müasir bir maşındır. Kia'nın o, artıq o yeni dizaynı var ya son illərdə, 2022, 23, 24, bax, həmin illərin dizaynını xatırladır, köhnə dizaynı yox. Ama maşına baxırıq ümumi olaraq, bax, gəldi, açdıq, əyləşdik. Yox, belə bir dizaynı var. Bagajına da baxaq gəlin sizlər üçün, bagajını nə olduğunu görəcək. Bu maşınları alanlar bir çox hallarda bagajın balacalığını şikayət edir. Bax, bunun bagajı maşallah olsun, bu bagajı yetərincə böyükdür, yəni bagaj... Özünüz görürsünüz ki, normaldır. Bu arada baxarkən bu gözümə deyir ki, arxa bagaj boyanıb. Yəqin ki, bunun zədəsi bu hissədən olur. Bax, burada görürsünüz başlıqlarını. Burada rəngdə bu hissəyə. Yəni, maşını biz buradan göndərinə sizə hər tərəfli yoxlayıb göndəririk. Yəni, hər yerinə baxarıb, görürsünüz, bax, açılıb, rəngdəyib. Amma bu hissələrdə yəni, udar yoxdur. Yəqin ki, bagaj qapağı rənglənib, böyük istimal. Bir də burada, bax, burada görürsünüz, burası işlənib. Görürsünüz. Bu hissədə işlərim. Yəni belə bir maşındır. İndi inşallah bu maşının incələməsini ayrıca yerləşdirəcəm. Yəni belə kuzanın vəziyyətinin incələməsini. Bagajını mən sizə göstərim. Çünki başqa Seltoslarımız da var əldə. Yəni best class olanlar da var. Karyekalar da var. Dizel də var. Benzin də var. İstənilən növ maşınları Karyekaya, Amerikanka fərqi yoxdur. 2 ay, 3 ay, 4 ay gözləməyə ehtiyac yoxdur. 2 həftəyə sizə çatdırır. Əlaqə nömrəmiz 055-834-3405. Zəng çatmasa WhatsApp-a istəklərinizi yazın, müraciətlərinizi gözləyirik. Amma mesaj çox gəlir, xahiş olunur, yəni təkrar-təkrar yazın.